Anam dedi ki, pula qana etmir. Bu sənin həm həftəlik, həm də hazırlıq nə vacibidir. Nə də mənim pulum bəs? Buyur kızım, bu sənin həftəlik və hazırlıq nə suallarını cavablandırasınız və onlar öz qənaətlərini necə edəcəyini
günü bizim şahidimiz eleşisinde. İlk önce size teşekkür ederim. Buraya geldiğiniz için çok sevindim. Ve sizin suallarınızı çok hevesle cevaplandıracağım. Ayşe Hanım, uğur kazanmanızın sevdiği nedir? Adınız ne oldu? Ramazan. Ramazan. Qənaət eləməyim və pulu lazım olan yerə sərf eləməyim məni bu vəzifəyə gəlib çatmağıma çox böyük kömək etmişdir. Ayşə, mən sənə öz şagirdlərim adından öz dəyərli minnətdarlığımı bildirirəm. Şübhəsiz ki, sizin bu gözəl ideyalarınız əsasında onlar mafiyəni işləyəcəklər və qalib gələcəklər. Sonda istərdim ki, sizin son olaraq tələb və təklifiniz, arzunuz varsa mənim şagirdlərimə öz arzu və istəklərinizi bildirəsiniz. Doğru yol və düz yolu xərclənən gəlirlər. Bunlar qalib gəlməyimə kömək edir. Sizlər də bu prinsipdən istifadə edərək gələcəyinizi təmin toqlaya bilərsiniz. Bunu oxuyub müzakirə edərək öz kariyeranızı qurmağa kömək edəcəksiniz. Bu kitab mənə öz müəllimimdən hədiyyədir. Mən də bunu sizlərə hədiyyə etmək istəyirəm.